Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Moskvada Azərbaycan prezidenti İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistan baş naziri Nikol Paşinyan arasında üçtərəfli görüş keçirilib. Görüş Rusiya prezidentinin təşəbbüsü ilə keçirilib. Putin tərəfləri salamladıqdan sonra keçən il noyabrın 9-da Dağlıq Qarabağa dair imzaladıqları üçtərəfli bəyanatın reallaşdırılmasının gedişini, mövcud problemlərin aradan qaldırılmasına və regionda dinç həyatın qaydaya salınmasına dair sonrakı adımları birlikdə müzakirə etmək təklifini qəbul etdiyinə görə Prezident İlham Əliyevə və Başnazir Paşinyana təşəkkür edib. Stat. Hörmətli həmkarlar, sizə təşəkkür etmək istəyirəm ki, Rusiya tərəfinin qan tökülməsini dayandırmağa, vəziyyəti stabilləşdirməyə, kömək etməyə və davamlı atəşkəsə nail olmağa yönəlmiş fəal vasitəçilik səylərini müsbət qəbul etmişsiniz. Ölkələrimizin diplomatik və hərbi idarələri bu mürəkkəb məsələnin həlli üzərində gərgin iş aparıblar. Biz sizinlə daim əlaqədə olmuşuq, birlikdə kompromis axtarmışıq. Məhz bizim birgə səylərimiz nəticəsində intensiv o cümlədən xatırladığınız kimi noyabrın 9-da gecə vaxtı telefon danışıqlarımızdan sonra üç tərəfli bəyanat razılaşdırıldı və biz sizinlə onu imzaladıq. Məlum olduğu kimi bu baza sənədlərində hər şeydən əvvəl hərbi əməliyyatların tamamilə dayandırılmasından, regiona Rusiya sülh məramlarının göndərilməsindən və xüsusilə əhəmiyyətli olan odur ki, hərbi qoşmalardan zərər çəkmiş dinc əhalinin normal həyata qayıtmasına hər tərəfli və səmərəli kömək göstərilməsindən söhbət gedir. Bu halda xüsusilə qeyd etmək istərdim ki, Rusiya özünün bütün fəaliyyətində ATƏT-in Minsk qrupunda əldə edilmiş əsas qaydalara riayət etməyə çalışırdı. Biz öz hərəkətlərimizi mütəmadi olaraq tərəfdaşlarımız Minsk qrupunun həmsədrləri ilə razılaşdırmaqda davam edirdik. Bugün məmnuniyyətlə qeyd etmək olar ki, üç tərəfli razılaşmalar ardı Acil olaraq reallaşır. Biz əminik ki, bu çoxdan davam edən münaqişənin ədalətli əsasda həm erməni, həm də Azərbaycan xalqlarının mənafiələrinə uyğun olaraq uzunmüddətli və tam formatlı nizamlanması üçün zəruri ilkin şərait yaradacaq. Dağlıq Qarabağda təməs xəttində və Laçın dəhlizi boyunca atəşkəsə riayət edilməsinə nəzarət üçün Ermənistan və Azərbaycan tərəflərinin xahişi ilə Rusiya sülh məramlı kontingent yerləşdirilib. Atəşkəs rejiminə riayət edilməsinin təmin olunması üçün səmərəli sistem yaradılıb. Rusiya sülh məramlarının məsuliyyət zonasında 23 müşahidə məntəqəsi fəaliyyət göstərir. Daha 4 əlavə post dəhliz boyunca hərəkətin təhlükəsizliyinə cavab verir. Hazırda regionda vəziyyət sakitdir. Statın sonu. Moskvaya üç tərəfli görüşə getmək istəyən Paşinyan öz həmyerliləri tərəfindən hədələnib. Məsələ müxalifəti erkən saatlardan hava limanına gedən yolu bağlayaraq Paşinyana mane olmağa çalışıblar. Etirazçılardan biri bildirib ki, Ermənistan baş naziri hava limanına çataraq Moskvaya getməyi bacarıb. Onun sözlərinə görə, Paşinyan Moskvada hansı bir sənəd imzalarsa Ermənistanın hava məkanı onun üçün bağlanacaq. Nikol Paşinyan qanunsuz bir liderdir. Ermənistanı təmsil etmir və imzalayacağı sənədlərin heç bir hüquqi qüvvəsi olmayacaq deyə etirazçılardan biri bildirib. Rusiya Müdafiə Nazirliyi Qarabağdakı son vəziyyətlə bağlı məlumat yayıb. Qeyd edilib ki, 2020-ci ilin 23 noyabrından Dağlıq Qarabağda Rusiyanın Müdafiə Nazirliyinin beynəlxalq mina əleyhinə mərkəzinin mütəxəssisləri tərəfindən 479,2 hektar ərazi, 182,8 kilometr yol, 710 tikili, həmçinin 22 ictimai əhəmiyyətli obyekt partlamamış döyüş sursatından təmizlənib. 23087 partlayış təhlükəsi olan predmet aşkar olunaraq zərərsizləşdirilib. Bu müddət ərzində qaynar xəttə Dağlıq Qarabağ müharibəsində itkin düşənlərlə bağlı 574 müraciət daxil olub. Bütün müraciətlər barışıq üzrə mərkəzin axtarış qruplarına göndərilib. Rusiya sülh məramlı kontingentinin cavabdehlik daşıdığı zonada baş verə biləcək hadisələrin qarşısını almaq üçün səyləri əlaqələndirmək məqsədi ilə Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə davamlı qarşılıqlı əlaqə saxlanılır.
Rusiya sülh məramları 23 müşahidə postunda ateşin dayandırılması rejiminə riayət edilməsinə nəzarət və monitoringi gecə-gündüz həyata keçirir. Bütün təmas xətti boyunca ateşin dayandırılması rejiminə riayət edilir. Bu arada Rusiya sülh məramları üçün Dağlı Qarabağın Qarakənd qəsəbəsində daha bir blok modlu şəhərci inşa olunub. Sülh məramlı kontingentin hərbi heyəti üçün inşa edilmiş yeni modlu şəhərcikdə 60 nəfər məskunlaşıb. Bundan əvvəl Rusiya Müdafiə Nazirliyinin maddi texniki mütəxəssisləri Xankəndi və ətrafında 2 blok modlu şəhərci inşa etmişdi. Səfərbərlikdən tərxis edilmiş şəxslərin qəbulunun keçirilməsi, onların müraciətlərinə vaxtında və obyektiv baxılmasının təmin edilməsi məqsədilə Müdafiə Nazirliyinin müvafiq əmrinə əsasən komissiya yaradılıb. Müdafiə Nazirliyindən verilən məlumata görə bu kateqoriyadan olan şəxslərin qəbulu və müraciətlərinə baxılması yanvarın 11-dən başlayaraq bazar günü istisna olmaqla saat 09:00-dan 18:00-ədək silahlı qüvvələrin təlim və tədris mərkəzində həyata keçirilir. Komissiyaya müraciət edən şəxsləri nəzərinə çatdırılır ki, hərbi hissənin ərazisinə məlumat daşıcıları və digər cihazlarla daxil olmaq qadağandır. Bildirilir ki, koronavirus pandemiyasının yayılmasının qarşısını almaq, hərbi qulluqçuların və mülki şəxslərin sağlamlıq təhlükəsizliyini təmin etmək məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərar və tövsiyələrinə ciddi riayət olunmalıdır. Türkiyə, Azərbaycan və Türkmənistan Xarici İşlər Nazirləri arasında görüş başlayacaq. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Cavuşoğlu Şimali Kipirdən olan həmkarı ilə birgə mətbuat konfransı zamanı deyib. Onun sözlərinə görə bundan başqa Türkiyə, Türkmənistan və Əfqanistan Xarici İşlər Nazirlərinin də görüşü planlaşdırılır. Cavuşoğlu görüşlərin dəqiq tarixini açıqlamayıb. Türkiyə Xarici İşlər Nazirliyinin başçısı görüşlərin təşkili ilə bağlı işlərin aparıldığını vurğulayıb. Türkiyədə bir sıra cinayətlərdə ittiham edilən və saxlanılan təriqət lideri Harun Yahya ləqəbli Adnan Oktar'ın bugün növbəti məhkəmə prosesi baş tutub. Məhkəmədə Adnan Oktar'la yanaşı 236 şübhəli iştirak edib məhkəmə heyəti yekun olaraq qərarını açıqlayıb. Hakim Adnan Oktar'a 1000 ildən çox həbs cəzası verib. Xatırladaq ki, 2018-ci il 11 iyulda səhər saatlarında İstanbul daxil olmaqla eyni anda 4 ünvanda keçirilən xüsusi əməliyyatla Adnan Oktar'la yanaşı 235 müridi də saxlanmışdı. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.